Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla sərhədə gəlib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, o Vardenisin Zərkənd kəndində yerli sakinlərlə görüşüb. Paşinyan kənd sakinlərinə Azərbaycanla sərhəd demarkasiyasının tezliklə həll olunacağı ilə bağlı vəd verib. Qeyd edək ki, sərhədlərin delimitasiyası və demarkasiyası prosesi Azərbaycan hərbçiləri tərəfindən xüsusi GPS və xəritələr vasitəsilə həyata keçirilməsinə baxmayaraq, Ermənistan tərəfi buna etiraz edir. Hətta təxribat törətməyə cəhd göstəriblər.